Əziz izləyicilər, hazırda biz Qocaeva Nəzir Elçin qızının riya tədbirində iştirak edirik və hər birinizi bu aksiyada iştirak etməyə dəvət edirik. Müayinə zamanı kəskin limfoblast, leykoz, qan xərçəngi, mitral, klapanın ön tayında birinci dərəcəli prolaps, toksikardit diaqnozu qoyulmuşdur. Müalicəsi üçün hematologiya institutuna göndərilmişdir. İndi Nəzrin müxtəlif müalicələr alır, kimyoterapiya olunmuşdur. Hematologiya institutunda müalicələr hələ də davam edir və bu müalicələr üçün
bu boyda vəsait bir ana üçün nə qədər sizcə hasanddır? Və ananı bura dəvət etmək istəyərdim. Anası Şəfiqə xanım özü həyəcanlı olduğuna görə, çox danışa bilmədiyinə görə bizə belə bir anons verdi ki, bunları mənim əvəzimdən deyərsiniz. Tam bir il öncə mənim üçün ən çətin günlərdən biri idi. 25-i 2016-cı il qızımın leykoz xəstəsi olduğunu öyrəndikdə həmin gün mənim üçün hər şey bitmişdi. Çünki mənim tək ümid yerim Nəzrinim idi. Axı mən onsuz yaşaya bilmirəm. Tam bir ildir qızım müalicə alır. Ximiyalar vurulur. İnanın Nəzrinin sualları qarşısında aciz qalmışam. Mənə niyə ana bu qədər iynə vurulur? Niyə mənə bu qədər dərmanlar içirilir? Niyə mənim saçlarım töküldü? Bir ana üçün, bir ana üçün bunları hiss etmək, bu sualların qabağında durmaq nə qədər ağır, nə qədər aciz qalır ana. Artıq bu suallara Şəfiqə xanım cavablandıra bilmir. Allaha min şükür ki, Nəzrin çox gözəl insanların dəstəyi altındadır. Yəni, dəstək duran Nəzrinə çoxdur. Allah gələn ayaqlarınızı yenidən deyirəm, var eləsin. Çox sağ olun. Allah sizin hər birinizin yardımcınız olsun. Əziz qonaqlar, əziz yavrum, əziz canlarım, hər biriniz xoş gəlmişsiniz. Kəskin linfoz, leykoz xəstəliyinə əziyyət çəkən Nəzrinin tədbirin keçirilməsində bir zəhmət olan Ümid İlmirin rəhbərliyi, onun prodüseri və təxsilçisi Əli bəyə təşəkkür edirəm. Ansambl rəhbəri Cəmil bəyə və Şirvandan gələn qonağımız Şamar bəyə, ansambl rəhbəri Şamar bəyə və Tomuzda dəstək olan gözəl insanın Aşıq filminin xoş gəlmini deyirəm. Və gözəl anamıza, yəni hər cür əziyyəti çəkən deyir güc çəkənə düşür. Yəni, indi mən onu demək, həyata gətirən insana düşür. Və siz nə demək istərdiniz? Sizin haqqınızda, sizin düşündüklərinizi mən çatdırdım. Amma siz ana kimi nə düşünürsünüz? Çox sağ olun. Mən də bugünə qədər Nəzrinə dəstək olan hər bir kəsə, hər bir kəsə minnətdaram. Nəzrin bugün ayaqdadırsa, göydə Allahın, yerdə gözəl həkimlərinizin və yaxşı insanların sayəsində ayaqdadır. İnanın ki, hər gün yuxudan uyandıqda, Nəzrinin yanında gördükdə mənim üçün dünyanın ən xoşbəxt anası, nə bilim, mən inanıram ki, Nəzrin hər zaman məni tək qoymayacaq. Çünki mənim tək ümid yerim Nəzrində. Mən Nəzrinsiz özümü təsəvvür eləyə bilmirəm. Nə bilim, mən inanıram ki, Nəzrin hər zaman yanımda olacaq, yaxşı insanların sayəsində. Çünki Nəzrin bugünə qədər çox əziyyət çəkib. İstəmərəm ki, Nəzrinin o əziyyətliyisi çox çətindir bir ana üçün. Gözünün qabağında balasından əziyyət çəkməz, heç bir ana yaşamasın. Çox sağ olun, bugünkü tədbirə görə də Əli bəyə də, Elnurə xanıma da gələn hər bir şəxsə minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, səsimizə səs verdiniz, Nəzrini tək qoymadınız. Çox sağ olun hər biriniz, minnətdaram, çox sağ olun. Və yenidən Əli bəy, sizə də söz verin, siz nə deyə bilərsiniz? Axşamınız xeyir, hamınız xoş gəlmişsiniz. Daha bu qədər söz deyirdim. Mənə elə gəlir ki, mənə söz deməyimə ehtiyacım var. Təşəkkür edirəm, əyləşə bilərsiniz. Və mənim həmkarım Şir Məmməd başqa bir tədbirdən gəldiyinə görə indi sizi biraz gecikib, indi sizi salamlayacaq. Bəli, sonra başlayıram. Mən də öz növbəmdə bütün qonaqları, başda Elnurə xanım olmaqla hər kəsi salamlayıram. Üzürlü hesab edeyim, biraz gecikdim, tədbirlərim birindəydim. Və mən üzümü tuturmaq istəyirəm Nəzrin xanımın, Nəzrin babamızın anası Şəfiqə xanıma. Şəfiqə xanım,
Bu bizim birinci xeyriyyə konsertimiz deyil. Bir neçə xeyriyyə konsertləri olub və biz bunda iştirak etmişik. İnşallah əlimiz də yüngüldür, bax burasında deyim. Və Nəzrin inşallah tez bir zamanda bu xəstəliklə vidalaşacaq əbədi olaraq. Qərənfil xanım, ümumiyyətlə Nəzrin balamız necədir? İrəliləyiş varmı? Qoy belə bir sual verim ki, qonaqlarımız da bilsinlər ki, bizim Nəzrin balamızda hansı yeniliklər, hansı dəyişik hallar baş verir. Buyurun. Şükür Allah'a ki, Nəzrin çok yaxşıdır, çok ağır. Şükür Allah'ın köməkliyinə çatdıq. Biz hamımız sövünürük, hamısı həkim. Hər həkim istər ki, xəstəsi sağalsın. Bu sağalan uşaqlar, neyqor uşaqlar gəlirdə, hamımız sövünürük, çıxır, baxırıq, bir-birdən uşağımız sağalır. Allah hamısına can sağlasın. Amin. Çox sağ olun. Bir alqışlayalım. Hörmətli qonaqlar, Qərənfil xanımın əziyyəti böyüyək. Hə, Şirin Məmməd. Və mən burada yenidən bizim qutuya vəsait göndərən Əlin xanımlar var. Onları təşəkkürümü bildirirəm. Bir musiqi qonaqlar. Emma xanımı, Emma Həzərli. Emma Həzərli. Bir alqış gəlsin. İnşallah Allah bunun əvəzi bir gün çıxacaq. Buyurun. İnşallah. Tək, yoxuma sən gələrsən, yoxum əsrətin tək, yoxum əsrətin tək, yoxum əsrətin tək, yoxum əsrətin tək. Ben de bu sekişlerim.